In just 24 hours, more than 90. outpost. Sadəcə 24 saat ərzində qanunsuz birliklərin 90-dan artıq postu ələ keçirilib, 20 döyüş maşını, 40 artilleriya qurğusu, 30 mina atan, 6 elektromaqnit döyüş sistemləri və 2 hava hücumuna müdafiə sistemləri zərərsizləşdirilib. Ermənistanın ağır hərbi vasitələrinin şəkilləri mövcuddur. Tamamilə aydındır ki, bu hücum texnikası Azərbaycan ərazisində sülh məqsədləri üçün yerləşdirilməmişdi. Heç bir suveren dövlət öz ərazisində belə qanunsuz hərbi mövcudluğu qəbul edə bilməz. Azərbaycan da bunu edə bilməz. Erməni diversiya qrupunun Füzuli Əhmədbəyli şoa yolunda yerləşdirdiyi minaların partlanması nəticəsində 2 mülki yol inşaatçısı faciəvi şəkildə həlak oldu. 4 polis əməkdaşı isə həmin hadisənin baş verdiyi əraziyə baxış keçirməyə cəhd edərkən eyni bölgəyə yaxın yerdə quraşdırılmış növbəti minanın partlanmasının qurbanı oldular. Eyni zamanda bu partlayışlar Azərbaycanın daha 6 polisinin ağır yaralanmasına səbəb oldu. Burda Azərbaycana qarşı öz ərazilərində bu təxribat aktının dəhşətli nəticələrini görə bilərsiniz. Konkret ad və soyadları qeyd olunmuş 6 nəfər həlak olub. Minapart dağıntılarının baş verdiyi ərazi əvvəllər də Azərbaycanın müntəzəm istifadəsində olub. Heç bir şübhə yoxdur ki, bu minalar yaxın zamanda əraziyə sızan erməni diversiya qrupu tərəfindən yerləşdirilib. Azərbaycan Silahlı Qüvvələri yalnız qeyri-qanuni hərbi obyektlərin zərərsizləşdirilməsi üçün yüksək dəqiqliyə malik döyüş sursatlarından istifadə etməklə özünü nümunəvi peşəkarlıqda aparıb. Bir sıra video görüntülərdən aydın şəkildə göründüyü kimi, Azərbaycan Silahlı Qüvvələri mülki şəxslərə dəyə biləcək yan təsirlərdən yayınmaq üçün yaxınlıqda olan legitim hərbi obyektlərə zərbələr endirməkdən qəsdən çəkinib. Fotolardan göründüyü kimi, əgər məqsəd dinc sakinləri hədəf almaq və guya etnik təmizləmə aparmaq olsaydı, Azərbaycan Silahlı Qüvvələri başqa cür hərəkət edərdi. so-called ethnic cleansing